Salam əziz dostlar, əziz izləyicilər. Bu günləri tam fərqli olaraq sizlərə başqa bir avtomobil sahəsindən uzaq bir iş göstərəcəm. Bu işi də mən özüm görürəm. Bu işi göstərməyimin səbəbi bundan ibarətdir ki, bir çoxlar yazırlar ki, bir insan bir-birə şey bacararmı? Bu bir tərif deyil. Sadəcə olaraq mən bunu göstərmək istəyirəm ki, insan bacardıqca həyatda hər bir şeyi öyrənməlidir, hər şeyi hər bir sənəti bacarmalıdır və mən bu sənəti bu avtomobil təmirindən əvvəl, yəni şagird kimi işləmişəm uşaq vaxtımda, hansısa da 7-ci, 8-ci sinflərdə şagird kimi işləmişəm, ev təmirdə etmişik və sonra keçmişəm avtomobil sahəsinə. Bu günləri biz, deməli, gördüyünüz kimi əlimdə şpakel var. Bu şpakellərin köməkliyilə bu gördüyünüz bu otağı, öz evimin otağını təmir edəcəyik. Bu bütün evlərin hamısı təmirlidir. Sizə göstərəcəm indi onların hamısını. Bu otağın təmirsiz qalma səbəbi artıq 7 ildir ki, bu otaq beləcə qalıb. Ona görə ki, otağın şiferini vuran usta şiferi düzgün vurmamışdı. Yəni mən Rusiyada olmuşdum. Onlar təmir edərkən şiferi düzgün vurmamışdı və oradan damırdı. Gördüyünüz kimi bu yuxarı hissələr hamısı buralar soğuk olurdu, nəmişləyirdi. İndi bunları hamısını bərpa eləyəcəyik və artıq zamaska, şpaklövkanı yaxacaq. Hətta gördüyünüz kimi divara da su verirdi. Burada duzlama gedibdi. Bu otaq istifadə olunmurdu. Burada yəni artıq olan evin əşyalarını yığırdıq bura, köhnə əşyaları. İndi sizə təmir etdiyim otaqları göstərəcəm və sonra başlayacaq necə, nə edəcəksə də onları göstərməyə ki, yəni bu işləri siz də öz evinizdə, öz mənzilinizdə bu işləri bacarsanız belə görə bilərsiniz. Gördüyünüz bura evin zalıdır. Gördüyünüz bu hissə zalda olan televizor alta yığılıb, alçıpanla yığılıb tam. Tam alçıpanla yığılıb, bunun içi dekor kimi yığılacaq. Hələ bunun birinci astarıdır. Yəni üzlük vurulmayıbdır. Amma divarların üzlüyü artıq vurulub. Bunun içləri, qıraqları kantla yığılacaq, hamısı dekorla yığılacaqdır. Pataloku da bu formada yığmışam. Bunu nəzərinizə çatdırım ki, heç bir ixtisasım olmadan, yəni bizim vaxtımızda belə şeylər yox idi. Yəni asma tavan belə yığılmırdı, yəni gizli işıq deyirlər, nə deyirlər. Belə şeylər yığılmırdı, yox idi. Bunu mən hamısını özüm internetdən baxa-baxa öyrənmişəm. Hətta burada sirli bir hissə eləmişik. Hansı ki, burada indi ustalar yəqin ki, baxırlar. Burada bu gizli işığı 3 dənə köşə deyirlər, 3 dənə U profili deyirlər. U profili gedir. Həmən U profilini mən 2 dənə istifadə eləmişəm. Yəni, bunu rusların saytından baxıb eləmişəm kanalda. Bu formada zalın patologunu yığmışam. Belə arkadır. Gördüyünüz kimi arka yığılıb. Zala girişdi. Bura arkanın zaldan giriş hissəsidir. Burada gördüyünüz kimi işıq yerləri qoyulub. Burada 4 künc 3D formatda işıq yığılacaqdır. Bu işığın bir dənəsini də mən zala yığmışam yataq otağına və kanalımızda da həmən video var, keçib baxa bilərsiniz, harasa. Baxın, 3D formada, bu formada yığılacaq. Bunda şüşəsinin içi tozlanıb, təmizləmək lazım çıxardıb. Yəni, bu yaxından evin üzərinə, evin şiferini dəyişdik, yəni üst tərəfini təmiz dəyişdik. Hansı ki, bayaq qeyd elədim ki, köhnə şifer damırdı, pis idi, bütün evin üstü tam dəyişdirildi. Hətta burada sizə göstərmək istəyirəm. Hamamın üstündəki bu kasetli patolog, bura əvvəl şifer dəyişməmişdən qabaq, burada lük var idi. Bu lüku indi buradan çıxardacaq. Bura hamısı bu gördüyünüz kimi bu formada yığılacaqdır. Yəni 2 dənə ora kaset taxmaq lazımdır. Bu alüminium kasetli patologdur. Gördüyünüz kimi burada hələ qabarmalar da gedibdi. Şifer buranda. Ustalar oradan nəsə əllərindən taxta düşüb, bunları aşağı salıb, bu formada
Ölən kimi yığılıbdı patologda. Ümumiyyətcə burada bu evdə görülən işin sizə kimlərəsə maraqlıdır yəqin ki. Görülən işləri sizə deyim, burada nə işlər görülüb. Düzdür, burada çatışmayan mən bu işin tam sənətkarı deyildim. Ona görə də səfrilər eləmişəm. Bütün evin işıq sistemi çəkilib. Gördüyünüz kimi burada rozetkalar hündürdə qalıb, köhnə stildə. Bunların hamısını indi indirəcəyik aşağıya. Yəni normal standartla indirəcəyik hamısını aşağı. Və burada rozetkalar, gördüyünüz kimi burada eyni. İndiki müasir stildə hamısı aşağıdan 30 santı yuxarıda olmalı. O bir otaqların hamısını düzəltmişik, bir dənə bunları qalıb. Hər otağa da antena çəkmişik. Hər otağa da, yataq otaqların hamısına. Bunlar hamısı dəyişiriləcək, elə belə qoyulubdur yoxlanmaq üçün. Hətta bura simentə vurublar, bunları çıxartmaq lazımdır. Deməli, indi bu otaqda nə edəcəyik? Birinci növbədə divarı deməli burada altından belə maye vururlar. Mən də usta, bunun ustası deyiləm deyə olan adlarını tam bilmirəm. Maye vururlar. Ona ehtiyac yoxdur. Çünki mən bütün otaqların hamısını o mayesiz eləmişəm. Ehtiyac yox. Sadəcə olaraq bunun üzərində belə deyilsə qum tökülür. Bu qumu bir süpürgə ilə mi, nə bilim, nəsə bir şeylə dəsmalla silmək lazımdır. Qum tökülsün. Əgər belə bir duzlu yer varsa da duzlu yerləri də qaşıb çıxartmaq lazımdır. Altından təzədən belə yəni üzə verməsin deyə və indi şpakulevkanı astarı vuracaq, sonra astar quruyandan sonra üzlüyü vuracaq ki, məsələn, maraqlıdırsa da baxsın. Və burada qeyd edim ki, bu radiator sistemini evdə görülən işlərin hamısını sizlərə deyim, nə işlər görmüşəm burada. Atoplenin sistemi çəkilib, tok sistemi, bütün hamısı, evin hamısı çəkilib. Sonra kanalizasiya sistemi çəkilib. Demək olar ki, evin bir dənə hörgüsü hörülüb, şiferi vurulub, sement soğağı vurulub. Qalan bütün işlərin hamısını özümüz eləmişik. Deməli, polu vurmağı qardaşım Seymur usta ilə birlikdə vurmuşuq. Tok sistemini tək çəkmişəm. Atoplenin sistemini, kombi sistemini özüm çəkmişəm. İndi göstərəcəm oranı da. Hətta kombi sistemindən çəkiləndən sonra emir qazdı. Şirkətdən gəldilər ki, zəmanət verməyə gəldi. Dedi ki, buna zəmanətə ehtiyac yoxdur. Heç bir usta belə bu formada qoşmayıb bunu. Düzdür, indi bir, iki səhvlərim də var orada. Dedi, bunlar da düzəldərsiniz, onun da qorxusu yoxdur. Yəni, filtr tərsinə qoymuşdum. Qalan hamısını, yəni bu evin bütün sistemin hamısını özüm görmüşəm. Kiməsə maraqlıdırsa da özüm hamısını qeyd eləmişdim, hesablamışam. Arasa da 17.000, 18.000 manatlıq burada iş görmüşəm özüm. Yəni, aboy işini də görsəm, yəni bütün qapıların hamısını, yəni usta haqqı, yəni bu bir dənə usta haqqı. Usta haqqı, yəni ki, hesablamışam, bayırda görülən işlər, qapının betonudur, ondan sonra düzdür, palçı qarşıdırmağa fəhlə getirmişdik kömək üçün. Qapının betonudur, qapının bütün işlərin hamısını bir hörgüdən, şiferdən başqa, bir də suvaqdan başqa qalan hamısını özümüz görmüşük. 17.000 manatlıq bugünə kimi iş görülübdür. Yəni, əgər usta getirsədim, 17.000 manat verməliydim. İndi orada ustalar deyirlər ki, bizim çörəyimizə niyə vasitə verirsiniz? Mən özüm bazarıramsa da bunu özüm eləyirəm. Yəni, bundan heç kim inciməsin. Deməli, bu hörgünü, bu hörülən vaxtı bu hamamın bu hissəsini bura bağlı idi. Ayaq yolu hamısını bir yerə salmışdılar. Mən buranın hamısının dizaynını dəyişdim. Düzdür, küncləri vurmayıblar. O vaxtı kafel vuranda kafel bir nəfər vurmuşdu. Kafeli buran küncləri alıb vurmayıbdı. İndi bunların hamısı alınıb vurulacaq. Bu heç öz yerində. Deməli, burada ən təhlükəsiz sistem mən nə yaratmışam burada? Belə göstərdim. Gördüyünüz kimi burada bura giriş qapısıdır. Buradan girən kimi paltar soyulan yerdir hamamın və buradan lambrinlə belə bir şey kəsmişəm və kombi otağına belə eləmişəm. Burada hələ soğuq vurulmayıb. Kombi otağı bu formadadır. Gördüyünüz kimi burada
bitminutka, yəni tez qızdırıcı. Bütün sistem də elə qoşulub ki, hamısı krantladır, lazım olanda çeviririk bu tərəfə, lazım olanda çeviririk bu tərəfə. Düzdür, bunlar hamısı köhnəlib artıq. Burada deməli səs, motorun səsi gəlməsin deyə hamısı gördünüz ki, lambirinin içində və otağa yəni səs getmir, nə çölə getmir səs, nə otağa getmir. Burada kombin sistemi də düzdür, burada bunları yerlərini dəyişik qoymuşam, amma gördüyünüz kimi burada hamısı səliqəli, özüm ütü aldım, kombini də özüm quraşdırmışam. Burada hətta qaz, bu indi xarab olubdur, bunu dəyişəcəm. Qaz sızarsa da dərhal klapan atırdı burada, reduktor. Hamısını bu formada gördüyünüz kimi qoşmuşuq. Bu turba sonradan dəyişirildi, burada turba partlamışdı, yəni axıdırdı. Bunun hamısı beləcə səliqəli çəkilmişdi. Bu yaxından da bu stabilizator yanmışdı, bunu dəyişdik. Və bu formada kombi sistemində quraşdırdıq. Artıq divarı hazırlamağa başladıq. Deməli, divarda sement soğuğa çəkilərkən, mümkündə orada sular, ev suları nə deyəcəklər, nə deməcəklər, mən bildiyim qədər eləyirəm. Yəni, bütün otaqların hamısını bu formada düzəltmişəm. Burada sement soğuğa çəkilərkən, yəni istər-istəməz orada çıxıntılar qalır. Yəni, əlimiz çəkilə görür ki, burada hündür yerlər var, həm də zamaskanı elə eləməliyik ki, çəkərkən onun içində o sement onun içində qarışıb düyür-düyü olmasın, yəni bir dəfə çəkilməlidir. Bu formada bütün divarın hamısını təmizləyəcəyik, yalanki eləyəcəyik, ondan sonra yəni bir divar eləyəcəyik, ondan sonra zamaskanı çəkəndən sonra keçəcəyik digər divarları. Çünki burada 5 var deyə, otaq tam boş deyil deyə bütün divarların hamısını eləyə bilmirəm. Bir tərəfə eləyib, 5-i çəkəcəyik bir tərəfə, sonra keçəcəyik bir tərəfə. Artıq, deməli, başlayırıq astarımızı hazırlamağa. Gördüyünüz kimi, mikserim yoxdur. Məndə beton qarışdırma mikser vardı belə. Perforatorun ucuna bağladım, ucluq yoxdur. Bu, indi bəzilər deyəcəklər ki, niyə yeri almadın? Bu, ekonomiyadır, mənə qarışdırmaq lazımdır. Bütün evin hamısında bunu eləmişəm, bu formada. Bura bağlamışam və qarışdırıb zamaskasını çəkmişəm. Gördüyünüz kimi, perforatorun ucuna beləcə şnurla bağlamışam və az-az bilmədən üçün bunu bizim kiməsə də evdə lazım olar. Şübəkir vermək orada anlamda lazım. Bir vedranın yarısını tökürük və az-az başlayacaq tökməyə bura. İndi bir çoxları deyəcəklər ki, nəyə görə bunu azaz tökürsən? Yəni, mən bildiyim qədər belə tökülməlidir ki, bu topa-topa olmasın, qarışdırandasan da olsun. Azaz tökülüb islansın, biraz vaxt aparan şeydir. Amma yəqin ki, ustalar bunu bir dəfə götürüb tökürlər suyun içinə. Yəni, tam qarışıb, tez qarışmaq üçün. Əlimizdə maz deyirlər, ikə şipakirdir. Tam bir şipakirdir. Yəni, elə belə ki, şipakir olsa, biraz çox qarışdırmaq olar, çünki indi təkəndə görəcəksiniz divara çox yer aparır, bir dəfəyə bu arası 80 cm olmalıdır, uzunluğu səpələməyəmsə də. Artıq bir qədər tökəndən sonra başlayırım qarışdırmağa. Gördük ki, çox cüyüqdür, durudur, dabavka eləyirik, qarışdırırıq. Gördüyünüz kimi artıq qarışdırdıq, yaxın gəl. Yəni, cüyüqluğu bu formada biraz da qat eləmiyorlar, amma mən cüyüq elədim, yaxşı yaxılmaq üçün. Yaxına aparırıq. Və bu formada belə götürürük qalçığı.
birinci sloyu nazik çəkirik. Bu nazik çəkmək onun simentini, qumunu götürür. Ona görə də qaradım bunu. Bu formada bütün deşiklərin hamısını doldururuq. Çünki ikinci sloy biraz təpiyəndən sonra, biraz quruyandan sonra sütuna çəkəcək ki, düzgün alınsın və belə hündürlüklər doldururuq. Belə hündür yerlər qalanda, bura yaxın gəl, zamaskanı yaxanda görür ki, burada hündür yerlər qalır. O yerləri mütləq götürürük, qorxusu yoxdur, vurun, dağılsın, əgər kimsə deyiləsə. Burada sizə bir olmuş hadisəni danışım. Bir çılaq ustası var rayonda. Demək, hörgü, deyək ki, hörləndə olar ki, bir daşın biri bu düz yerdən biraz yuxarı çıxıb. Onu daşla, çəkişlə qırmaq əvəzinə onun üstünü beləcə yumurluyurdu, belə bu formada. Elə sıva çəkirdi. Yəni, elə şeyləri eləməyin, çünki bir dənə bu düz divarda bir dənə hündür yiyir, onu düzəltmək üçün onun boyda zamaska yaxılmalıdır. Deməli, bir vanlarını artıq yaxdıq, indi keçəcək bu tərəfə, amma burada divarda rozetka var, bu rozetkanı, deməli, burada yataq kravat olmalıdır. Rozetkanın birini harasıda aparmalıyıq ora, tərəsində bura, tumuşqaların başına qoyulmalıdır və hər dəfə də bir nəm dəsmalla zamaska qurulmamış, bunu təmizləyin ki, sonra sizə quruyandan sonra təmizləmək çətin olacaqdır. Biraz vaxt aparan şeydir, amma biraz işi səliqəli görəndə də sonra sizə çətinlik verilmir. Hansısa ustalar, ev ustalar bunu başqa cür edirlər. Mən bütün evlərin hamısını belə eləmişəm, yəni heç bir problemlə çıxmayıb. Deməli, künclərdə bəzən əyriliklər olur. Görünür ki, bunu qat eləmişəm. Palçamızı biraz qat edirik və birinci növbədə künclərimizi düzəldirik, sonra buranı yıxmaq labasanda olur. Bu formada gördüyünüz kimi küncü düzəldirik, yəni şpakeri çəkdikcə, burada görsənməsə də istər-istəməz hiss edirsən ki, arada boşluq var və növbəti çəkəndə o həmən hissəni biraz çoxlayırıq, digər hissəni nazik edirik, yəni şpakeri onu düzəldir. İkinci dəfə çəkəndə şpakeri möhkəm sıxmamalıyırkən, yəni qarınlayıb orada əlilirək olmasın, aboy vuranda onların hamısı görsənir. Bu bizim astarımızdır. İkinci sloyu vuranda onu da göstərəcəm. Deməli, gördüyünüz kimi rozetkaları indirir aşağı və burada toku söndürmədən də calama olur. Yalnız şunları bir-bir ayağınızın altında taxta olmalıdır, ayağınızın altında nəm olmamalıdır və yaxud rezin ayaqqabılar geyinməlisiniz. Yerdə də olsanız, mütləq ayağınızın altında taxta olmalıdır və bir-bir aralayırıq. Artıq burada mən hazırlamışam, üstündə salafanlamışam ki, bura qoyanda palçıq olmasın. Kulçatır təzədir, köhnə kulçatırları çıxardıram. Burada həm kulçatır, həm də rozetka yan-yanadır. Hər ehtimala qarşı
Toku çıxardan sonra əlinizin üstündən yoxluyursunuz. Burada hal-hazırda tok var. Bıçağı ver. Və bu calaqlar suvağın altında qalacaq, qorxusu yoxdur. Ona görə qorxusu yoxdur ki, bu formada calayırıq. Belə ikisini də açıq eləyirik, iki şunuru da. Öncə, buradan yaxından göstərək, öncə birini burqaşlayırıq. Ölkəm. Sonra isə digərini burqaşlayırıq. Yəni burada istəsəz rozetkaya tok peçidə qoşsanız qorxusu yoxdur. Ölkəm burandan sonra hər ikisini, sonra bu ikisini bir-birinə vururuq. Kərpətinlə sıxmağa belə ehtiyac yoxdur. Sonra belə edirik. Sonra isə üstünü izolentlə möhkəm sıxaraq sarıyırıq. Yəni izolentanı bax belə möhkəm darta-darta çoxlu sarmaq lazımdır ki, biz indi bura nəm palçıq qoyanda bu divara tok keçirtməsin. İkinci toku da gördüyünüz kimi açırıq, tez əlimizin üst tərəfindən yoxluyuruq. Yəni əlin içi toku tez keçirdi. Əgər tok keçirilməsi olsa, yəni qorxulu olmasın. İkinci toku calayırıq. Nə baydə anlayışınız yoxdursa da bu işi yəni təhlükəlidir görmək. Gördüyünüz kimi bu formada ikinci şunuru da calayırıq. Yəni tok sistemindən mütləq anlayışınız olmalıdır. Anlayışınız yoxsa da qətiyyən əlinizi vurmayasınız. Ya da ki, söndürüb qoşasınız. Bu formada digərini də calayırıq və izolent deyib üstünə də salopan keçirdib, üstünü palçıqlayacaq. Artıq divarların yarıya kimi əlimiz çıxan yerə kimi dairəvi vurmuşuq. Zamaskanın beşləri boşaldıq, bəsəlini bir beşlər burada olmağa görə. Və aynanın qırağına gördüyünüz kimi köşə vurmuşuq. Aynanın qırağına belə köşə vurulur. Bu ona görədir ki, zamaska sonra qopub dağılmasın. Gördüyünüz kimi burası çıxıntılıdır. Şpakulyovka ilə bunun üstünü düzəldəcəyik. Və bu razmerlə kəsilir. Müvəqqəti olaraq elə belə mismarlar vurmuşam. İndi şpakulyovkanı biraz qatı eləyəcəyik və bunu bir-iki yerinə yapışdıracaq, bərkənə kimi gözləyəcəyik. Ondan sonra bütün hər bir yerini, qıraqlarını düzəldəcəyik. Və indi həm bunun qırağını, həm də yuxarı hissəni eləyəcəyik və burada hansı ki deyirdim, acıpanın bir dənə şişmişdi. Buna görə mən həm də qusaq olmadığına görə bu acıpanın bu hissəsini gördüyünüz kimi burası köpüb. Buna görə mən bir dənə bütün acıpanı almadım ekonomi eləmək üçün, bunun yolunu deyəcəm sizə. Bu mel olduğuna görə bunu tam isladacam mən və altına belə T şəkilli taxta vurub, altdan qaldıracam, quruyana kimi gözləyəcək və bu düzələcəkdir. Bu əli yer. Yəni, buna görə alçıqmanı dəyişməyə ehtiyac yoxdur. Deməli, gördünüz ki, bu palçığımızı biraz qat eləmişik. Nəyə görə ki, bu dəmir saxlasın, tez qursun. Artıq bəzi hissələrini eləmişəm və ehmalca az-az götürürük. Formunda qıraqlarını düzəldirik. Çox ehmal edirik ki, buradan tərpənməsin. Mismarları hələ çıxartmırıq quruyana kimi. Bu formada bütün hamısını eləyirik. Sonra tam quruyandan sonra artıq hikayə şpakerlə eləyəcəyik. Artıq üst tərəfi vururuq və burada əlimizin altında, palçı qalanda bu calaqları yaxmaq üçün calaqlar mütləq setka ilə bağlanmalıdır belə. Xüsusi setka da öz yapışqanlıdır. Formada calaqların hamısını setka
ilə birləşdiririk və burada bəzi stıqlar var ki, arası yarılmayıb, kəsilmədi, onların ağzını çəpinə yarırıq ki, ora palçıq dolub çatlanmanın qarşısını alsın. Və az-az götürüb bucaları dəyərləndiririk. Bucaları basdırıq ki, yarığa dolsun setkanı. Sonra artığını yukarıları götürürük. Bir hündürlük yaranmasın orada. Deməli, bu şişənin yeri düzəldirik. Burası su tökülmüşdür, yuxarıdan şişmişdir bura. Bayaq dediyim kimi, bunu islatmaq lazımdır. Bunun üçün də bizə sprey, yəni o su çənə doldur, pıskırdan şey var, hansı yarıları təmizləyirlər. Ondan yoxdur deyə dəsmalla su eləyirik. Belə nəmləndiririk. Tam nəmlənənə kimi, sonra əlimizlə hər dəfə yoxlayırıq. Gözünüz artıq yumuşalıb. Bayaq heç basılmırdı. Tam yumuşalandan sonra, bizim içində mel var. Mel nəmlənəndən sonra bu əlimizlə qalxacaq. Sonra altına taxta qoyacaq. Quruyana kimi qalacaq belə, artıq bu cələcəkdir. Artıq gördüyünüz kimi islatdıq. Altına da belə taxta vurduq. Tam quruyana kimi çıxartmayacaq. Quruyandan sonra artıq bu öz formasında qalacaqdır. Deməli, artıq gördüyünüz kimi bütün divarların hamısının birinci sloyunu burada qurtardıq. Patologda da bir-iki dənə yerdə calaqlar qaldı, artıq gecidir, qaranlıq düşdü. Birinci sloy qurtardı, sabah ikinci sloy vuracaq, ikinci sloy başqa cür vurulur, onu da deyəcəm. Artıq ertəsi gündür. Şpaklovkamız birinci sloy quruyub, ikinci sloyu qatmaq üçün göstərəcəm sizə necə eləmək lazımdır. İkinci sloyumuza gördüyünüz kimi sıva alçı astar deməkdir. Əgər bilməsəz, burada əlimizlə də bilmək olur, içində qum hiss olunur. Amma bu tam un kimidir, yumuşaqdır, yəni içində zibli yoxdur. Deməli, nə edirik? İkinci sloyumuza şpakelinə deməli, 3 dənə bundan, 1 dənə bundan tökürük. 3 dənə bundan, 1 dənə bundan tökürük. Bu formada qatlaşana kimi çox qat eləmirik. Artıq ikinci sloydur. Biz bu divarda olan çökək yerləri yəni bu sement suvağından, sement çirkili işdən qurtardıq və burada qalan, bilmirəm, divarda görsənirmi, cizgiləri dolduracaq və şpakeli çəkdikcə görəcək ki, hər hansı sementin o əyri yerləri qalır, belə latok yerləri qalır. Onları altdan yuxarı çəkirik, əgər burada görəsi, əgər burada palasa belə gedirsə də şpakeli belə çəkəcəyik bu formada. Artıq vannanı doldurduq. Əgər lazım olsa qarışdırıqca əlavə eləyəcəyik. Nə qatı, nə cüyüq olmamalıdır. Ola bilsin ki, indi ustalar deyəcəklər, bəzi ustalar. Yəni, bu mənim sahəm deyil. Mən bu formada bütün evlərin hamısını eləmişəm. İndi bəzi ustalar deyəcəklər ki, niyə belə qatırsınız? Bəlkə onlar da belə qatırlar. Bu ikinci sloyda bu üzlüyü hər üç dənədən bir bunun içində qatmaq şumallıq verir, yəni sığallıq verir. Üçüncü sloyu isə nazikcə üzündən şişirə vuracaq bu üzlüklə. Üzlük onun üstünü tam hamarlayacaq ki, aboya yapışdıranda kleyi canına çəkməsin. Yəni, bu şumallıq verir bu üzlük. İndi ikinci sloyumuzu da vuraq. Üçüncü sloyu da göstərəcəm. Onu da nəzərdən çatdırım ki, birinci sloyda içində qum, zirzibil olmağa qorxusu yoxdur, amma bu birinci sloyda qorxusu yoxdur, amma ikinci sloyda vannanın içi tərtəmiz olmalıdır. Köhnə şpaklovkanın qurulları içində qalmamalıdır. Hətta gördüyünüz kimi onu təmizləmişəm, tərtəmiz təmizlədik ki, bunun üstündən qopan köhnə şpaklovkanın qurulları içində qalmasın. Çünki yaxanda şpakelin ağzında qalır və cız qoyur. Ona görə tərtəmiz olmalıdır. Üçüncü sloy lap təmiz olmalıdır.
Burada bir anlıq yadıma nə düşdü? O vaxtları harasa da 96-cı, 97-ci illər olardı. Mən bunun sinikliyini işləyəndə o vaxtları biz gipslə çəkirdik. O vaxt belə şeylər yox idi, gipslə çəkirdik divarları. Çəkəndən sonra yəqin ki, köhnə stolar yadlarına düşər. Çəkəndən sonra bu qalan cızların hamısını şükürka ilə sürtürdük, zulüm verirdi. Amma bunu gördüyünüz kimi müasir devirdir. Belə bir şey qalsa, zəmbəl eləyirik. Gördüyünüz kimi tərtəmiz təmizlənir, heç bir cızlar qalmır. Əgər cızlar qalsa, çəkərkən qorxmayın. Belə bir cız qalanda həmən cızları biz şipakerin köməkliyi ilə təmizləyə bilirik. O vaxtlar biz bunu şükürka ilə sürtürdük. Gips olduğuna görə çox möhkəm olurdu, zulüm verirdi bizə. Artıq başlayaq yaxmağa, ikinci sloyumuzu da. Deməli, ikinci sloyu vuranda birinci küncü cəhətləyik. Küncü bu formada yaxırıq. Şipakerin ağzında hiss edirik ki, məsəl üçün, dib ola bilsin, əyri gedir, o dibi cüzətmək üçün şipakerindən cüzəldirik. Bu tərəfi hələ vurmuruq, bura quruyana kimi və bu tərəfi gedirik. Və bu tərəfi isə aşağıdan yuxarı bu formada birinci yaxırıq, palçığa götürürük bundan ki, tökülməsin. Sonra belə dibdən yavaş-yavaş çəkir bir başa yuxarıya. Bu formada bütün əyri yerlərin hamısı dolur. Harada ki görürük ki, simentin qaralan yerləri var, o tərəfləri belə doldururuq. Yəni, burada palasa geçsək. Deməli, əziz dostlar, artıq ikinci sloyu da vurduq, qurtardıq. Və patologun da bir sloyunu vurduq. Tam hər bir tərəf qurtarıb, aynadan çox düşün bir tərəfə gəldi. Belə bu formada rozetkalarımız, krabat rozetkaları da yerləşdirdik, hamısı qoyuldu. Bura yataq dəstinin yeridir. Belə yataq dəstinin başında tumuşkalar və hamısı ölçü ilə qoyulubdur. İndi bir dənə qalıbdır bizim ikinci axırıncı sloy şirə deyirlər, şirəni vurmaq. Burada bir yerə vurmuşam, üzdük, çünki atoplenyanı bağladım yerinə. Atoplenyanı da axıdırdı. Bunun açarı olur xüsusi. Bunun bir... Özümdə bir açarı vardı, ondan bir tərə açdım, çünki gödək idi. Amma bunun özünün xüsusi açarı olur. İçinə sağırsam burada bütün seksiyaların hamısını ayrı-ayrı açmaq olur. Buradan axıdırdı. Açdıq, dəyişdik. Bunu da qaldı bir dənə. Üçüncü sloyu vurmaq, üzdük. Hamısını eyni qaydada vuracaq. Divarları da görəm, göstərə bilərəmmi? Yəni, 1 qram əyrilik qalmayıbdır. Nə ola bilər, harasa da yüngül var olar, onu da tam düzəltmək qeyri mümkündür. Onun üçün də tam ideal rovunu düzəltmək üçün bura bizə lazımdır. Deməli, mayaqlar atmaq. O boyda da əyrilik yoxdur, hamısını yoxlamışam. Divarda əyriliklər var idi, amma əyrilikləri düzətmirəm, görsənir, görsənmir, hamısını gözündən görsənir. Şipakerinlə çəkəndə bilinir. Bir dənə burada aşağıda əyri yer qalıb. Buranı da görürsünüz ki, hissə hissə vururam, çünki bir dəfəyə doldurmaq olmur. Buranı dolduracaq. Burada çökəklik qoyublar bu hissədə. Burada çökəklik qalıb ortada. Hər dəfə dolduracam, artıq şipakrofa qaldıqca. Tam qurmağını gözləyirik və üstündən üzrük vuracaq indi. Artıq o çəkil otaqdan, simentli otaqdan əsər aləmət qalmalı. Bir çoxları indi deyilək ki, niyə ustaya vermişsiniz, ustaya eləsin. Özüm müalicə alıram, dişlərimi cüzətdirirəm, bütün dişlərin hamısı cüzəlməlidir, ona görə də evdə otururam, boş-boş, boş vaxtlarımda eləyirəm. Mən onu bacarıramsa da, özüm eləyə bilirəmsə də deməli, özüm eləyirəm bunu. Hələ da çıxıb bütün evlərində hamısını özüm eləmişəm.
Yəni öz ailəm üçün hamısını, bunların hamısını özüm eləyirəm. Hətta sizə indi bir şey göstərəcəm. Çöldə bu parnikidə özüm qurmuşam. Bura həyətdir. Gördüyünüz kimi həyətdə istixana qurmuşam, amma tam qurtarmayıbdı. Yəni bunun üstün taxtaları vurulmalıdır, klyonkası vurulmalıdır. Mən çıxdım, suya getdim deyə qaldı beləcə, çünki bunu əkib becərmək lazımdır. Evdə öz ailəmiz üçün yəni, hər şey əkmək olar, pomidor, xiyar, badımcan, sonra göy göyərti, hər bir şey. Yəni, su yox, istiliklə yox da, yəni belə üstü örtülü olur, altında istədiyin gül əkmək olar altında. Yəni, İstədiyimiz bir şey əkmək olar, yəni ki, əlinə atdın sveji, yəni təzə-təzə qopardıb girsiniz. Hələ ki, qalıbdır, havaqsa da yəqin ki, bunu da tamamlayacaq. Biraz torpaq verilməlidir, buranın torpağı. Görürsünüz, orada su görsənir, su çəkmir torpağı, su da görsənir. Yəni, bura rayon torpağı kimi deyil, su yağış yağanda göllərində qalır, çünki bura torpaqla dolmalıdır, xam torpaqla əkin əkmək üçün. Bu qədər. Üzlüyü də buraq. Artıq bu videomuz tamamlanır. Yəni, kimlərsə də həvəsləndirdim, hamı özü eləyə bilər. Məni ev ustalarım. Ustalarım məni söyləməsinlər ki, onu da öyrətdim hamıya, dedirəməyini. Yəni, insan bacarsa, insan istəsə, hər şeyi eləyər. İnsan hər şeyə qadirdir. Yəni, bunu mən öz ailəm üçün eləyirəm, mən öz evim üçün. Yəni, bunu mən hansısa bir müştəriyə eləməyə mənim belə vaxtım belə yoxdur. Hal-hazırda Azərbaycanda istirahətdəyəm. Gördüyünüz kimi dişlərimi söktürmüşəm, dişlərimi düzəltdirirəm. Bütün dişlərimin hamısını müalicə etdirirəm. Rusiyada olanda, başqa devlətdə olanda işləyərkən vaxtımız olmur. Həm də bildiyiniz kimi orada bahadır deyə bunları həyata keçirmək olmur. Deməli, dostlar, üstündən bir köç gün geçdi, dişlərim müalicə olur deyə dişlərimin ağrısından eləyə bilmirdim. Artıq başladım, üzlüyü vurduq. Gördüyünüz kimi üzlüyün dibləri vurmuşam. Yaxından göstərdim. Gördüyünüz kimi bəzi yerdə qızlar var, atdıq. Üzlüyü vurandan sonra bütün hamısı itir. Tam qarağı vururam, sonra isə notanı birləşdirəcəm. Yəni bu qaraq qalıb, indi balçıq qarışdırırıq, balçığımız bu göy rəngdə olan astar idi. İndi isə bunu heç bir qatqa qatmadan vannanın içində oxantılar olmamalıdır, bu oxantı deyil. Bir soyu vurdum, yumuşaq hissəsidir. Əgər içində oxantı qalsa, üzlük vuranda iz qoyur, mütləq şipak evdir, vannan sizə təmiz olmalıdır. Yəni, azad sökürük ki, həll olsun, çünki üzdük, gəl kimidir, belə çətin qarışır. Bəzi vaxt aparır, amma o formada töküb isladırıq. Çox duyuq olmamalıdır. Qatı olmalıdır ki, biraz maşın zamaskası necədir o formada? Yaxan kimi yəni, köplər verməsin. İndi göstərəcəm necə olur qatılığı. Gördüyünüz kimi, bax, bu formada bax, qatılıq belə olmalıdır. Çox nə qatı, nə düyük olmamalıdır. Gördüyünüz kimi içində düyük-düyük yerlər qalır. Onu tam həll eləməliyik. Tam həll olmayanda, ora çəkəndə o qarışmayan yerlər biraz zulüm verir. Düzdür. Divara yaxdıqca onlar qarışır, amma çətinlik verir. Ona görə də tam həll eləmək lazımdır. Deməli, üzlüyü yaxarkən bir dəfəyə yaxmırıq. Birinci topa qalmasın deyə
Birinci doldururuq hər yeri. Görürsünüz, yaxşı qara kimifdiyə belə hündür yerlər verir, bunu tam əzirik bu formada. Mən tək əlin görsədə bilirəmsə yoxsa yox. Bu formada yaxırıq. Biraz gözləyirik, biraz təpiyəndən sonra ona kimi başqa yerə yaxırıq. Damaskanı canına çəkir. Sonra bir də götürüb palçığı tam şumallayırıq. Çünki bu nəm olanda şumal çəkmək olmur. Deməli, dostlar, gördüyünüz kimi artıq hazırdır. Tam təmir olundu. Damaskanı astar, üzdük, qutardı. Yuxarı da gördüyünüz kimi haradakən biraz dəyişik yerlər qalmış, onları da düzəltdik. Bu da bu qədər. Gördüyünüz kimi bu formada bunu da elədik, bacardıq. Burada qeyd eləmək istəyirəm ki, bəzi insanlar niyə dadaqlarkən gel işinlə məşğul ol, gel işini gör. Bəzi insanlar o günləri Nicas Qasımzadə ilə deputatla namizəd, hansı ki, mən Sabunçuda yaşayıram, o isə Xətai bölməsindədir. Sadəcə olaraq bir dost kimi dəstək olurdu. Yaxından dost olsa belə, yaxından müşahidə edirdi. Görmə qədən də seçkilər necə keçir. Və onunla bir şəkilimi paylaşmışdım, bir videomu paylaşmışdım YouTube-da. Çoxları yazdılar ki, sən ustasan, get işinlə məşğul ol. Mən başa düşə bilmirəm. Usta, avtomobil ustası yalnız paltıqda, mazıqda, çirkli yerdə mi olmalıdır? Avtomobil ustası hansısa bir yüksək səviyyə qalxmamalıdır mı, sərgəli qeyməməlidir mi, harasa oturmamalıdır mı? Bu düşüncəsizliyi, bu belə yazılar, bilmirəm kimdir yazanlar və o insanları mən dəyişdə gəldim. Və burada da bunu qeyd eləmək istəyirəm ki, yəni indi oturub orada videonun altında yazmayın ki, get işinlə məşğul ol, sən avtomobil tutasısan, bu nəyə çəkib qoyursan. Bu sadəcə olaraq bir hobbidir, özüm evdə dişim müalicə olduğuna görə evdən işə çıxmıram. Ona görə də müalicə zamanında bazardığım işi özüm həll elədim və düzəltdim. Ola bilsin, kimsə də imkanı olmaz, evdə özü eləmək istəyər. Yəni, belə bir videolar YouTube-da yoxdur, Azərbaycan dilində. Kimsə baxar, nəsə öz evini təmir eləyər. Burada videomuz bu qədər. Sağ olun, özünüzə yaxşı baxın. İnşallah, sağlamdan sonra hələ mən 2-3 ay buradayam, Azərbaycandayam müalicəyə görə. 3 ay ərzində burada müvəqqət olaraq bir yer götürəcəm və canlı yayımda hamıya xəbər edəcəm ki, nə vaxt sizləri qəbul edə bilərəm, avtomobili təmir edə bilərəm.